Kanalımıza müraciət edən Nəsimi rayon Süleyman Rüstəm 66, Hənifə Ələsgərova və Qulu Gülüyev küçələrinin kəsişməsində yerləşən binalarda yaşayan sakinlər bildirirlər ki, sabiq deputat Əsabil Qasımova aid olan Grand Plaza MMC tərəfindən onların razılığı olmadan mənzilləri sökülür. Belə ki, sözü gedən şirkətin məsul şəxsləri dəfələrlə sakinlərə razılığa gəlməyə çalışsalar da təklif edilən məbləğin çox az olduğunu görən vətəndaşlar köçməyə razı olmayıblar. Nəticədə şirkət evlərindən çıxarılması üçün onları məhkəməyə verib və dəfələrlə mənzillərinin tamamilə dağıdılmasına cəhd edib. Bütün aidiyyatı qurumlara müraciət etdiklərini bildirən vətəndaşların daha ətraflı öz dilindən eşidək. 1989-cu il fevral ayından da bu evdə məskunlaşmışıq. Evi almışıq, yaşamışıq burada 30-31 il ərzində. Grand Plaza MMC tərəfindən 15 ildən artıq bir illər ərzində bura gəlib gediblər həyətin alınması, satılması ilə bağlı. Bir partiya məni göndərib, o bir partiya başqasını göndərib, o bir partiya başqasını göndərib bizi itirmək üçün güya müxtəlif şirkətlərdir, ancaq eyni şirkətdir. Bu şirkətin də sahibi sabiq deputat Əsabil Qasımovdur. Və bizim də köçürülməsi oğlu Talih Qasımov həyata keçirib. 2017-ci ilin sentyabr ayından bizim həyətin köçürülməsinə başlanıb. Belə deyiriz, başlanıb. Deməli, bu təkcə bizim kvartalda 4 həyətdən ibarətdir. Bizim yaşadığımız həyət ən böyük həyətdir. Burada 15-16 ailə yaşayıb. Onlardan köçürülüb. Bax, göstərdiyim o evdə bir yaşayış qalıb. Lal kişidir 90 yaşında. Gəlin, oğlu, nəvəsi. Bir də mən burada 10 nəfər ailədən ibarət. 2 oğul, 2 gəlin, 4 nəvə, həyət yoldaşım mən. Bu şəraitdə sizə sual verirəm. Özləri yaşayar ki, bizi məhkum ediblər ki, yaşayın bu şəraitdə. Deməli, bura pilot layihə adı ilə yox, Bakı Şəhər İcra Hakimiyyətinin sərəncam əsasında köçürülüb. Elə bizə qiymətlər əvvəllər oxuyublar ki, bu qiymətlərlə bağlı biz heç gedib binə qədər də bir mənzil ala bilməzdik. Əvvəllər çox təzyiqlər olub, hədə, qorxu. Şəxsən mənim evimin üstünə İlqar, buranın əvvəlki direktoru İlqar familiyasını unutmuşam, ekskavatoru gətirib qoyub üstünə ki, mən bu saat bu evi söküb dağıdacağam. Demişəm, bacarırsan sök. İndi bir direktor qoyublar bizdə, Kənan Xəlilov. Formal bir adamdır da, oturub burada, nə deyirlər, o buyruğu yerinə yetirir. Yəni, onun əlində bir səlahiyyət yoxdur. Ona deyəndə də deyir, mənim heç nə yoxdur burada. Mən elə belə müqəvva kimin oturmuşam. Ora bir ağıllı başlı adam da yoxdur, deyib dərdi ona deyərsən, dərdi çatdırarlar. Nəhayət, bir may ayının ortalarında qonşum Rəsulunla bərabər getdi Qara şirkətinin ofisinə. Ora bir məlumat qoyduq, bizi qoymadılar görüşməyə. Məlumat qoyduq orada ki, köçürülməklə bağlı şikayətimiz var, gəlmişik. Bu şikayətdə də nömrələrimizi qoyduq. Deməli, biz Qara şirkətinə gedəndən sonra mühafizə bizi içəri buraxmadı. Mən biraz məsələni biraz qabartdım ki, biz nə vaxta qədər yaşayacaq? Biz Əsabil müəlliminə və yaxud onun oğlu ilə bizi görüşdü, biz dərdimizi ona deyək. Çünki ofisdə deyirik, ofisdə bizim, bax, budur göstərirəm, 10 metrliyimizdə yerləşir. Heç bir tədbir bizə görən yoxdur. Və 19-cu günü məktub aforma itirib bizi veriblər məhkəməyə çıxarılmanız haqqında. Məni, Rəsulu, Orucu, bir də xanım dadın yadına çıxartmışam, 4 ailənin veriblər məhkəməyə ki, çıxarılması haqqında. İndi nə vaxta qədər biz bu vəziyyətlərlə bağlı dözəcək? Deməli, onlar o tərəfdə nümayəndə gəldi, may ayının 23-sündə, şənbə günü bizi qəbul elədi, ondan heç bir razılığa gəlmədik, ondan mənlə danışığından başa düşdüm, nə bir şey başa düşdüm, o işin yiyəsi deyil. Çünki işin yiyəsi deputat, keçmiş deputatımız Əsabil Qasımov və onun oğludur. Onlar bir məsul şəxslə bizlə gəlib görüşməlidirlər. Biz hər adamla görüşdük, bizim dərdimizi aparıb ona çatdırmır. İndi mən sual verirəm onların özlərinə. Onların nəvələri, balaları bu vəziyyətdə yaşaya bilərlər. Alsınlar, eybi yoxdur, alıblar, əzəb eləyiblər. Ancaq niyə söküb bu həyatı bu xaraba günə qoyublar? Axı, cənab prezidentin qərarı var, bütün qətnamələrində, çıxışlarında deyir, mənim bütün fərmanlarım əhalinin yaxşı yaşaması üçün, onun inkişaf eləməsi üçün bu qərarlardır. Axı, cənab prezident demir ki, evi sökün. Bunlar indi nə dinə qulluq eləyir, nə məhzəbə qulluq, mən onu başa düşə bilmirəm. Şəxsən bizi hökumətdən arazı salmaq üçün bəlkə də atılan addımlardır. Ancaq biz heç vaxt prezidentin arxasından qaçmamışıq, qaçmayacaq da, lazım gəlsə onun arxasında bir yumruq kimi birləşib onun sözünü deyəcək. Biz bu vəziyyətdən bizə 2 il yarım ərzində heç bir bizlə razılığa gəlməyəndən sonra biz məcbur olduq. Nəsimi rayon icra hakimiyyətindən tutmuş bütün orqanlara müraciətimizi bildirdik. Möhtərəm cənab prezidentə,
onu vitse prezident xanımı Mehriban xanıma, şəhər salma və arxitektura idarəsinə, fövqəladə hallarda tikintiyə nəzarət sahəsinə, Bakı şəhər icra hakimiyyətinə, yəni nə qədər qurumlar bu işlə məşğuldursa onların hamısına müraciət elədik. O müraciət dəcər icra hakimiyyətinə və Kənan Xəlilova, Grand MMC-nin direktoru adı altında işləyən şəxsə. Bunlar da bizə heç bir tədbir görmürlər. Dəfələrlə mənim şəxsən özüm Nəsim İran icra hakimiyyətində olmuşam. Nəhayət çağırıblar bizi, məni şəxsən Nur Əhmədov adlı icranın nümayəndəsi ilə görüşdürüblər. Nur Əhmədovla danışığımızdan sonra bu hadisə olub 2020-ci il may ayının 16-sından. Bizi ilk dəfə intiqam adlı bir şəxslə, intiqam kimdir? Bunların Əsabül müəllimin qayını, bu tikintiyə nəzarət eləyir, nə edir bilmirəm. Onunla məni görüşdürüb. Görüşəndən sonra mənə söz verir ki, bir həftə ərzində sənin işləri həll edəcək. Məndən o məbləğ soruşanda demişəm, mənim ailəm böyükdür. Deməli, 3 dəfə Nuru müəllim məni şəxsən görüşdürüb intiqamdan. Hər görüşmə 2 ay, 3 ay yubadıla. Artıq 2021-ci ilin may ayının 25-indən sonra intiqamla mənim əlaqələrim kəsilib. Aldada vaxt uzatdılar özlərini. Nuru müəllimə də dəfələrlə müraciət edirəm, sən icranın nümayəndəsisən. Bizə gələn məktublar, cavab məktubları sizə gəlir. Siz ona formit edirsiniz. Məni çağırırsan, deyirsən, danışdım da formit edeyim öz yaxşılığınıza, özünüzü müdafiə məqsədi ilə. Ancaq bizə də gün ağlamırsınız. O da qayda mənə deyir ki, mənim gücüm çatmır. Onun təsir gücü böyükdür. O istəsə, o məktub əsasında la prezidentə qədər, vitse prezidentə qədər, baş şəhər icra hakimiyyətinə qədər geniş məzmunda məktub yazar ki, mən onları görüşdürəm, söz verirlər, əməl eləmir. Onların üstündə bir məsuliyyət yükü qala bilər. Bunların heç birini eləmir. İndi dərdimizi biz hərə deyək, kimə deyək bilmirik. Bütün müraciətlərimizə cavab gəlir. Ancaq nəticəsi olmur. Cavab gəlir icra hakimiyyətinə, icra hakimiyyəti də göndərir. Nur adlı şəxsə çağırır. Ortada heç bir nəticə yoxdur. Bizim köçürmə işimiz tələb olunmur. Mənə şəxsən İlqar təklif edib ki, bu pulu götür, qoca kişisən, qoy cibə. Get masazırda xırdalandı ev al, qoş pensiyə ömrü sonuna kimin yaşa. Mən də onlara sual verirəm ki, niyə masazırda xırdalanda, Ceyranbatanda torpaq sahəsi olub orada tikib, ucuz cəmaətə xidmət eləmirsiniz. Gəlib burnunuzu soxmuşsunuz parkın 5 metrliyində. Zorca parkı ilə Kola parkının sol tərəfində Koroğlu parkıdır. Şəhərin ən qiymətli yerlərində. Bugün bunların burada satış qiymətləri ofisdə 1900 manatdan 2600 manata qədər. Hətta eşitdiyimizə görə yuxarı mərtəbələri 3000-ə də deyil. Bugün bunların tamahı o qədər güclü gəlib ki, bir mərtəbə qaraj vurmurlar, iki mərtəbə, üç mərtəbə qaraj vururlar. Hər qarajda 10 kvadrat, 13 kvadrat sahə aparır. İndi mənim 80 kvadratımı hesablayanda iki mərtəbəli qarajlarından 300-400 min oradan qazanır. 20-80 kvadratımda obyekt kimi satanda milyonla artıq buradan pul qazanır. Və bunun üstündə 17 mərtəbə qaldırıb, 30% onların maya dəyəridir, qalan olan xeyridir. Xeyir olur puldan mənə müəyyən bir faiz verinə ki, mən də 10 nəfərdən ibarət ailəmi yerləşdirəm. Bax, problemlər buradadır. Bizə elə qiymətlər 2 il ərzində heç vaxt təşrif olunmuyub. Axırı biz yazandan sonra, pozandan sonra başlayıblar. Çarılmamız haqqında məhkəməyə veriblər bizi. Mənim 80 kvadratdan artıq sahəmi 33.2 kvadrat, 33.3 kvadrat və mənə 40 kvadrat təmirli mənzil verilsin. Birinci, burada heç kəs pilot layihə ilə köçmür ki, mənə o təşrif eləsin. Onun şəxsi işidir. Bu mənim şəxsi yaşayış evimdir. Heç bir məhkəmənin də hüquqi cəhətdən ixtiyarı yoxdur ki, məni şəxsi mənzilindən çıxarmaq haqqında qərar versin. Tələbimiz yerinə yetirilməsə, bundan sonra bizim atdığımız addımlar nədir? Bakı şəhər icra hakimiyyətindən tutmuş, prezident aparatına qədər, cənab prezidentin həyat yoldaşı bilsə, Mehriban xanımın qəbuluna qədər nə vasitə ilə olsa biz düşəcəyik. Və oradan da müraciət edən prezidentə də xahiş edirəm, şəxsən məni qəbul eləsin, məndə çox işlər var, mən onları açıq-açıq oturum bunlarla söhbət edeyim. Biz onsuz da ədalətsiz bir məmləkətdə yaşayırıq. Haqq ədalət bilinməyən məmləkətdə heç bir şeydən danışmaq olmaz. Biz kasıbların şəraitini yaxşılaşdırmaq əvəzinə, bizi yaxşı yola salmaq əvəzinə, bax, arxa həyətdə bir dənə polis mayorunu köçürüblər çox normallı qiymətlə. Bax, bizim həyətdə ailələr var, köçürüblər. 23 kvadratına 125 min manat pul veriblər. Mənim 80 kvadratım ancaq elə pul verir ki, heç o pulu ağza da gətirməyə utanıram mən. Bax, mənim sağım, solum, 30 kvadrat, 25 kvadrat sahəsi olanlar 150 min, 160 min pul alıb gediblər. Bax, belə ədalətsiz bölgüyle mən niyə razılaşmalıyım? Axı, onlar bir kasıblarda fikirləşsinlər. Bizi fikirləşsinlər, heç olmasa göydə başlar üstündə Allahı fikirləşsinlər ki, Allah hər şeyə şahiddir. Allahın altında milyarder də bir insandır, kasıb təbəqə də bir insandır. Allahlarını unutsun, bizə onlara vəsiyyətimiz ki, Allahlarını unutmasınlar.
Ne eləsə Allah eləcək özü. Haqq qədərəti Allah görür. Allahınızı başınız üstdən unutmayın. Sözüm budur sizə. Deməli 2006'dan ta bu günə qədər bax biz zülm çəkirik. Mən üst başıma görürsən, küçələrdən dəmir yığıram, araba ilə dəmir yığıram, aparıb satıram. Bizim həyat olub narkoman. Gecələr çölə çıxa bilmirik. Bir də baxsan narkoman həyat iynə vurur həyatda. Nə bilim, gecə qadın var, qız var, oğlum döyüşdə olur. Könlü gedib döyüşdə olur. Gəlin bizim evin şəraitinə baxın, görün, orada insan yaşayar. Bu adam canını qoyub, oğlum canını qoyub döyüşdə. Düz nə olsun yaralanmayıb, zaten vətən yolunda canından keçib. Könlü gedib. Yaşaya bilmir həyatda. Bizi aldadılar ki, elə bir summa deyilir. Mənim qaynım ürəyi partladı, öldü. Gətdi qaynıma 50 min pul verdi. O da sonra dedi ki, sən mənə az pul vermişsən. Dedilər, get işinlə məşğul, sən evi satmışsın. 50 min, 48 min pul verdilər. İndi də mənə də məcbur edirlər, gəl sənə 70 min pul verək. 70 minlə mən de görüm, şəhərin mərkəzində yaşayıram. Görün, mən gedib şəhərin mərkəzində 70 min pul ev ala bilərəm. Bax, burada tikilir. Bax, bu həmən bina onun binasıdır. Gətsin mənə burada 3 otaqlı ev versin. Mən ondan pul istəmirəm. Öz evimdə 2 otaqlıdır. 3 otaqlı ev versin, mən gedim orada yaşayayım. Oğlumu evləndirmək istəyirəm. Könüllü döyüşdə olur. Mən onu evləndirəmirəm. Çünki niyə? Bu evə gəlin gətirmək olarmı? Heç bir şərait yoxdur. Bu evə gəlin gətirmək olarmı? Xahiş edirəm prezidentdən, Mehriban xanımla ki, bizə bir kömək eləsin. Bizi aparla verirlər məhkəməyə. Məhkəmədə nədir, yəni ki, bizi gəlsinə zorla buranı söksünlər, bulcərə versinlər. Mən də bunu deyirəm. Sözümün arxasında dururam. Əgər bizim evə bulcərdir, traktordur girsə, benzin töküb özümü həyətdə yandıracağım. Bax, bunu deyirəm, xahiş edirəm prezidentdən. Bizə kömək eləsin. 40 dənə ailədən xanım, 40 ailədən 11 ailə qalıb. 11 ailə qalıbdır. Hamısına bax 400 min alan da olub. 30 kvadrat, 25 kvadrata 130 min verib. Gətirib mənə 70 gəlsə olsa 130 minlə gedib qıraqdan nəsə bir nə bilim axı mikrorayonların birindən ev almaq olar. Mənə gətirib 70 min təklif edir. 70 minlə mən nə ala bilərəm? Bir evi gəldə qəsdən yandırdılar burada. Qəsdən yandırdılar. Qəsdən bəli, bilinmədi ki, o evi kim yandırdı. Narkomanlar axşama kimi girir, o özü təcavüzdür da, qorxudur da. Çölə axşam çıxırsan tualetə, o pişir məhlədir. Tualetə gedirsən, baxsan narkoman divardan açdı, qaçdı. Adam qorxur da, baxsan evimdə qızım var, oğlum var, nəvəm var. Baxma da, qapını gecə açsan da, o pişir həyətdir. Açsan ki, hava gəlsin. Hər yeri söküb-tökübdür, heç adam hava gəlmir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.